Hər vaxtınız xeyir olsun. Marketlərdən aldığımız bəzi qida məhsullarını bizə elə gəlir ki, soyuducu dərhal xarab olmaqdan qoruyur və keyfiyyətini olduğu kimi saxlayır. Əslində isə soyuducuda saxlanıla bilən və saxlanılması yanlış olan qidalar var. Bəzi məhsullar var ki, onları soyuq və rütubətdə qətiyyən saxlamaq olmaz. Bu məhsullar soyuducuya qoyulan zaman bütün qida dəyərini və keyfiyyətini itirir. İstəyirsinizsə gəlin bu qidalarla hansılardır, bunlarla daha ətraflı tanış olaq. Məlumatı izləməmişdən öncə dəyərini bil kanalına abunə olmağı və videoları bəyənməyi unutmayın. Gəlin ilk öncə başlayaq banandan. Bananlar soyuducuda olmağı sevmirlər. Soyuducudakı bananların qabığı kənarda qalanlardan daha tez qaralır. Reyhan soyuqda qurumağa başlayır və qaralır. Çörək də eynilə soyuducuda daha tez köhnəlir. Burger çörəklərini isə bir neçə gün saxlamaq olar. Qəhvə soyuducunun yüksək nəmliyi nəticəsində öz ləzzətli dadını itirir. Badımcan daha çox otaq temperaturunda qalmağı sevir və bu şəraitdə daha gec xarab olur. Bal sizə qəribə gəlsə də o, soyuq şəraitdə saxlanılan zaman onda kristallaşma daha da sürətlənir. Yemiş və qarpız otaq temperaturunda öz dadının, ətrini və tərkibindəki antioksidantları daha yaxşı qoruyur. Soğan və sarımsaq soyuducunu ümumiyyətlə xoşlamır. Rütubət onları yumşaldır, möhkəm liflərini tezliklə itirir və xarab olur. Biber soyuducuda keyfiyyətini itirir və daha tez məhv olur. Ananas, kivi, mango və digər tropik meyvələri ümumiyyətlə soyuducuda saxlamaq olmaz. Çünki bunlar soyuq havanı heç sevmirlər, soyuducuda keyfiyyətlərini itirirlər. Həmçinin avokadonu ən yaxşı halda otaq temperaturunda saxlamaq məsləhətdir. Soyuducu bu meyvənin uzun müddət qalması və korlanmaması üçün heç bir rol oynamır. Kartofun 7 dərəcə Selsidən aşağı olan temperaturda dadı dəyişir. Xoşagəlməz şirin dad əmələ gəlir. Belə kartofu qaynadanda və qızardanda tərkibində daha çox kanserogen maddə olur. Pomidor soyuqda yumşalır və yumşaq toxuması tez xarab olur. Yaşıl lobya soyuqda keyfiyyətini və görünüş formasını itirir. Əslində almaları otaq şəraitində 1-2 həftə saxlamaq olar. Meyvənin içərisində olan fermentlər otaq şəraitində saxlandıqda daha da aktivləşir. Buna görə də alma çox bəsləyici qidadır. Bundan əlavə, şirin meyvələrin, almanın yaydığı qaz digər meyvələrin daha sürətlə yetişməsinə səbəb olur. Digər meyvələri isə almadan ayırmaq lazımdır. Kökü günəş işığından uzaq və ideal şərait kimi az nəmli bir yerdə saxlamaq lazımdır. Buğdanın və ya digər taxıl məhsullarının təzə qalmağı üçün soyuducuya qoyulması heç düzgün deyil. Soyuducudakı aşağı temperatur və nəm onun qida dəyərini azaldır. Quru və sərin yerdə saxlamaq lazımdır. Çoxları şokoladı əriməməsi və sərt qalması üçün soyuducuda saxlayır. Şokolad əriyərsə soyuducuya qoymaq lazımdır. O da qısa müddətdə donmağı üçün lazımdır. Soyuducu şokoladın dadını dəyişdirir. Keyfiyyətli və dadlı şokolad yemək istəyirsinizsə soyuducuda saxlamayın. Sitrus bitkilərinin tam yetişməyi üçün otaq temperaturunda saxlamağa ehtiyac var, soyuducu isə onların daha tez xarab olmasına səbəb olur. Soyuducu sitrus meyvələrinin ləzzətini, dadını itirir. Xiyarın dadının və keyfiyyətinin itməsini istəmirsinizsə soyuducudan uzaq tutun. Xiyarı xarab olmaqdan qorumaq üçün qoya bildiyiniz ən son yer soyuducu olmalıdır. Xiyar otaq temperaturunda qalanda tər və dadlı olur. Soyuducu isə xiyarın üst qabığının büzüşməsinə və tez çürüməsinə səbəb olur. Bu tərəvəzi sərin və quru yerdə saxlamaq mütləqdir. Bizə elə gəlir ki, yumurtanı mütləq soyuducuda saxlamalıyıq. Aparılan son araşdırmalara görə yumurtanın soyuducuda və ya sərin yerdə saxlamağın heç bir fərqi yoxdur. Eynilə unun olduğu kimi. Unun harda saxlamağının heç bir fərqi yoxdur. Əsas odur ki, hava keçirməz bir qabda, quru yerdə saxlanılsın. Bundan başqa, soyuducuya mango, kivi, şaftalı və ərik kimi meyvələrin qoyulması sadəcə yetişmə müddətini yavaşladar. Beləcə keyfiyyətini və ləzzətlərini daha tez itirərlər. Bunun əvəzinə mətbəxdə, sərin, quru ya da başqa bir yerdə saxlamalısınız. Həmçinin şaftalının da dadlı, tamlı qalmağını istəyirsinizsə soyuducudan uzaq tutun. Acı sos və tabasko haqqında danışdıqda bilməliyik ki, hər ikisinin uzun bir ömrü var. Acı sos 3 il və tabasko 5 ilə qədər saxlanıla bilər. Acı sosun əsas maddəsinin sadəcə sirkədən ibarət olduğundan əmin olun, meyvə və tərəvəz qarışığı olmamalıdır. Acı sosun rəngi dəyişsə belə narahat olmayın.
Tabaskonu isə günəş işığına məruz qalmayan və sərin bir yerdə saxlayın. Tabasko açıldıqdan sonra da soyuducuya qoymağa ehtiyac yoxdur. Ketçupu açdıqdan hətta sonra belə keyfiyyətini və təzəliyini qoruyur. Tərkibində olan qoruyucu maddələr onsuz da onu uzun müddət saxlayır. Zeytun yağını soyuducuya qoymaqla sadəcə olaraq donmasına, sıxlaşmasına səbəb olursunuz. Bunun yerinə qaranlıq və sərin bir yerdə saxlamalısınız. Bibəri də həmçinin sərin və quru yerdə saxlamaq məqsədə uyğundur. Dadını və tamını itirməz. Armud haqda bunları mütləq bilməlisiniz. Armud ağacda olduqda tam yetişmir. Otaq temperaturunda yavaş-yavaş tam yetişir. Satın aldığınız armudlar yetkin deyilsə soyuducuya qoymayın. Soyuducu yalnız yetişmə müddətinə mane olacaq və təzəliyini itirəcəkdir. Yetkinləşdikdən sonra armudlar soyuducuya qoyula bilər, beləcə daha uzun müddət qalar. Əziz izləyicilərim, videolarımızla sizləri maarifləndirə biliriksə və YouTube videolarımızı bəyənirsinizsə, bizi izləyərkən dəyərli vaxtınızdan ayırıb kanala abunə olmağı və videolarımızı dostlarınızla paylaşmağı unutmayın. Gələn görüşlərədək. Allah amanında inşallah, hələlik.